Bildirildiyi kimi dünən xalq artisti Günay Kazımovanın 1.4 milyon izləyicisi olan Instagram hesabı bilinməyən şəxs və ya şəxslər tərəfindən ələ keçirilib. Bütün paylaşımlar silinib. RTV xəbər verir ki, sözü gedən haker həmin səhifədə paylaşım elleyərək Bayramnur adlı ilə taninan Bayraməli Musayevın hesabını da ələ keçirmək istədiyini elan edib. Ümumiyyətlə son vaxtlar bir çox məşhur şəxslərin, xüsusilə müğənnilərin sosial şəbəkə platformalarındakı hesablarına kiber hücumlar təşkil olunur. Hücumların hansı məqsədlə edildiyi isə hələ ki məlum deyil.